Bibeybet yolunda əsaslı təmir və tikinti işləri davam etdirilir. Hazırda bu işlər çərçivəsində yolun kənarına dəmir beton sıvaylar vurulur və istinad divarı çəkilir. Onu da qeyd edək ki, yol istifadəyə verildikdən sonra onun eni əvvəlki kimi 5 zolaq yox, 4 zolaqdan ibarət olacaq. Hazırda yenidən qurma və bərpa işləri xarici mütəxəssislərin iştirakı ilə hazırlanan bərpa layihəsinə uyğun olaraq həyata keçirilir. Yamacın alt hissəsində yerləşən buxta 3 küçəsi boyunca 8 metr hündürlüyündə 2 cərgə sıvay əsaslı istinad divarı inşa olunub. Bu işlər yekunlaşdıqdan sonra yamacın üst hissəsində də istinad divarlarının inşası aparılır. Bu işlər artıq yekunlaşmaq üzrədir. Bundan başqa istinad divarında yağış və səs sularının kənarlaşdırılması üçün divarın eni boyunca xüsusi borular atılıb. Həmçinin yolda kanalizasiya sistemi qurulub və drenaj xətləri çəkilib. Artıq son tamamlanmış işlər görülür ərazidə və bu ayın sonu gələn ay əvvəlində tam olaraq ərazi boyu hərəkət bərpa olunacaq. Bundan öncə birisi yəni qısa müddətli işlər həyata keçirilir və 2 hərəkət zolağı enində yol bərpa olundu. Hal-hazırda artıq 4 hərəkət zolağı enində yolun bərpa istiqaməti işləri görülür və may ayının sonuna qədər iyun ayının əvvəlində bu işlər tam olaraq yekunlaşdırılarak həm istiqamət üzrə yol sürücülərin istifadəsinə yenidən veriləcək. Xatırladaq ki, ötən ilin noyabr ayının sonlarında bu yolun çökməsi nəticəsində yolda nəqliyyatın hərəkəti dayandırılmışdı. Uçqun təxminən 300 metrlik ərazini əhatə edib. Yolun uçması nəticəsində yamacda yerləşən buxta 3 küçəsinin təxminən 400 metrlik hissəsi torpaq qatının altında qalmışdı.